Göytürk xaqanlığı haqqında danışaq. Göytürk xaqanlığı 552-ci ildə Bumon xaqanın başçılığı ilə yaradılmışdı. Onlar avarları qalib gələrək yaratmışdılar öz dövlətlərini. Əvvəllər Avar dövlətinin tərkibində dəmirçiliklə məşğul olmuşlar. Eyni zamanda Altay dağlarının ətəyində yaşamışdılar. Göytürklər aşina nəslindən idilər. Paytaxtları Ötkən şəhəri olmuşdu. Ötkən şəhəri həm 2-ci Göytürk dövlətinin, həm də Böyük Hun dövlətinin paytaxtı olacaqdı. Bumon xaqan özü 1 il hakimiyyətdə olur. 552-ci ildən 553-cü ilə qədər. 553-cü ildən sonra isə hakimiyyət başına Muğan xaqan gəlir. Muğan xaqan Çini özünə tabe etmiş, eyni zamanda avarları da məğlub edərək tabe etmişdi və Muğan xaqanla paralel olaraq ümumiyyətlə Göytürk dövlətində hökmdara xaqan titulu verirdilər. Muğanla xaqanla paralel olaraq imperiyanın qərb ərazilərini İstəmi Yabqu idarə edirdi. Yabqu hökmdardan sonra ikinci şəxsə deyirdilər. İstəmi Yabqunun hücum etdiyi ərazilər daha genişdir. Məsələn, o Bizansa hücum etmişdi. Bundan başqa o Sasanilərlə müttəfiq olmuş və Axun dövlətinin 567-ci ildə varlığına son qoymuşdu. Lakin ümumiyyətlə İstəmi Yabqunun siyasətində, İstəmi xanın siyasətində belə bir hadisə olurdu ki, o bəzən bəzi dövlətlərlə müttəfiq, bəzənsə düşmən olurdu. Məsələn, onun Bizansa yürüşünü biz görə bilirik. Bizansa işğalçı yürüş etmişdi, amma sonra Bizansla diplomatik əlaqələr yürütmüşdü. Eyni zamanda o Sasani ilə bəzən müttəfiq olmuş və demək Sasanilərlə birlikdə Axunların üzərinə hücum etmiş, lakin sonra Soqdiana vilayəti üstündə Sasanilərlə döyüşmüşdü və 571-ci ildə Soqdiana ərazisini Sasanilərin əlindən almışdı. Və Sasanilərlə münasibəti niyə pisləşir? Çünki Sasanilər bir zamanlar Axunlara vergi verirdilər, amma Sasanilərlə birlikdə gedib Axunların varlığına son qoyduqdan sonra və artıq Axun dövləti olmadığına görə İstəmi xan tələb edir ki, Sasanilər artıq vergini ona versinlər. Lakin onlar da buna razı olmadığına görə aralarında münaqişə baş verir və Soqdiana vilayəti sonunda İstəmi xanın əlinə keçir. Birinci Göytürk xaqanlığı get-gedə zəifləyirdi. Zəifləmənin səbəbi isə yenə Çinin müdaxilə etməsi, anası Çinli olan xaqanların ölkəni parçalamaq meylləri və ərazilər də böyümüşdü və eyni zamanda yeni dinlər yaymaq istəyirdilər. Məsələn, köhnə kitablarda verilirdi ki, Tapıq xaqan adlı bir xaqanı olmuşdu onların. O budizmi yaymışdı. Budizmin yayılması da ölkədə narazılığa səbəb olur. Ona görə də ölkə parçalanır. 588-ci ildə və yaxud indiki kitablarda göstərildiyi kimi 6-cı əsrin 80-ci illərində Göytürk dövləti 2 hissəyə parçalanır. Şərqi Göytürk və Qərbi Göytürkə. Dövlətin parçalanmasından Çin istifadə edir. Danışdığımız yerə qoyaq. Çin istifadə edir və birinci özünə daha yaxın olan, başının üzərində olan Şərqi Göytürk xaqanlığını, daha sonra isə Qərbi Göytürk xaqanlığını özünə tabe edir. 7-ci əsrin demək 30-cu illərində Şərqi Göytürk, 7-ci əsrin 50-ci illərində isə Qərbi Göytürk xaqanlığı Çinə tabe olur və burada xəritə görürük. Xəritədə isə Göytürk dövlətinin ərazisi Xəzər dənizi, hətta Qara dənizə qədər uzanıb getdiyini görürük. Sasani dövləti ilə qonşudur. Hindistanla, Çinlə həmsərhəddir. Sibir və Koreyaya qədər, Sakit okeana qədər əraziləri uzanmışdı. Bütün Mərkəzi Asiyanı əhatə etmişdi. Çox geniş əraziləri var idi. Beləliklə, 1-ci Göytürk dövləti süquta uğrayır və dediyim kimi Çin tərəfindən işğal olunur. Lakin Çin tərəfindən işğal hamı tərəfindən sakit qarşılanmır və Kürşad adlı bir, Şad onlarda əyyan titulu idi, Kür imiş demək adı. Kürşad adlı bir əyyan ətrafına öz tərəfdaşlarını toplayaraq, çox az sayda da olsa, 639-cu ildə Çinə qarşı mübarizə aparır. Bu mübarizənin nəticəsində isə o məğlub olur və Çin əsarətindən çıxa bilmir. Lakin 682-ci ildə başqa bir aşina nəslindən olan başqa bir sərkərdə Çinlərə qarşı çıxır. Həmin sərkərdənin adı isə Qutluq xaqan olur. Amma Qutluq xaqanın
üsyanı qələbə ilə nəticələnir və nəticədə 2-ci Göytürk dövləti yaranır. 2-ci Göytürk dövləti də Aşina nəslindən idi, paytaxtları Ötkən şəhəri olmuşdu. İltəmiz xaqana eli xilas edən adı verilir. Eli bir yerə toplayan, deməli Qutluq xaqana İltəris adı verilir. Eli xilas edən demək idi o. Bir də onun yanında vəziri var idi, Tonyukuk. Tonyukukun xidmətləri çox böyük idi. İltəris xaqan digər xaqanlardan fərqli olaraq Çinli qızla yox, türk qızı ilə evlənir. Bu da onun siyasətində müsbət cəhət idi. İltərisdən sonra hakimiyyət başına Qapağan xaqan gəlir. Qapağan xaqan da ölkəni gücləndirir. Kültigin və Bilgə xaqan az yaşlı olduğuna görə demək onun qardaşı Qapağan xaqan hakimiyyətə gəlmişdi. Yəni onun dövründə də ölkə güclənir. Qapağan xaqandan sonra isə Bilgə xaqan gəlir. Bilgə xaqan 716-cı ildən 734-cü ilə qədər hakimiyyətdə olur. Bilgə xaqanın hakimiyyətdə olduğu dövrlərdə də Göytürk dövləti qüdrətli dövrünü yaşamışdı. Belə ki, o Tonyukuk yenə də Tonyukuk onun vəziri idi və qardaşı Kültiginlə birlikdə ölkəni idarə edirdi. Mərkəzi Asiyanı türk tayfaları, Mərkəzi Asiyada yaşayan türk tayfalarını Göytürk dövlətinə tabe etmiş, Çinə uğurlu yürüşlər etmişdi Bilgə xaqan. Lakin Tonyukuk artıq yaşlanmışdı. Tonyukuk vəfat edir. Daha sonra isə Kültigin Oğuz tayfaları ilə döyüşlərdən birində vəfat edir. Tonyukuk və Kültiginin ölümü Bilgə xaqana pis təsir edir. Bundan sonra o ölkəni zəif idarə etməyə başlayır və 2-ci Göytürk dövləti get-gedə zəifləyir. Ümumiyyətlə, şahzadələr arasında hakimiyyət uğrunda gedən mübarizələr 744-cü ildə Uyğurları fəallaşdırır və Uyğurlar gəlib Göytürk dövlətinin varlığına son qoyaraq yerində öz dövlətlərini yaradırlar. Bu izahımız da bu qədər. Uyğurlarla davam edəcəm.